Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Abşeron rayon Masazır qəsəbəsində Masazırın giriş massivində Binəqədi tərəfdən 142 nömrəli marşruta bax belə enli küçədə, ətrafı da yaşayış olan marşruta buradan bir 50 metr məsafəsi var. 142 nömrəli marşrut şəhərə işləyir. Məktəb də buradan 50 metrdir, bağça da elə 50 metrdir. Hamısı belə deyək, elə metrələri eyni gəlir. 2 sot 15 kvadratda, yəni 215 kvadrat tikinti təyinatlı, kupçalı, ev tik, evə kupçal torpaq sahəmiz satışa çıxarıldı. Təcili çıxıb satışa, son qiyməti ümumilikdə son qiyməti 40 min manatdır. Kupçalı təyinatı yaşayış məntəqələri. Ev tik, evə kupçal, ətrafda yaşayışdır gördüyünüz kimi. Torpaq sahəsi başlayır belə deyək də 19-un 20-yə gəlir dərinliyi. Eni də bu hasardan, yəni hasarın bu tinindən 11 metrə 11 metrə ölçüləcək torpağa aiddir. 11 metrə kupçalı tikinti təyinatlı. Dərinliyi də 19-20 gəlir təxmini. 2 sot 15 kvadrat, yəni 215 kvadrat torpaq çıxarışda qeyd olunubdur. Katastrı, torpağın xəritəsi, tex pasportu, kupçası, hər şeyi Masazırın tam girişidir. Cantəpə deyilən ərazidə yerləşir. Bax belə bir enli küçədə əziz izləyicilər, qiymət də sonu 40 min manat. Nömrəmiz WhatsApp zəng eynidir, 050 470 145 09. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. Satışda başqa torpaqlarımız da var. Satılası torpağınız, eviniz, obyektiniz varsa Masazırda, Sarayda, Novxanıda müraciət eləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Bu fürsəti əldən qaçırmayın. Belə bu qiymətdə, çünki buralarda torpağın sotu 25 min manatdır. Təcili satılır deyə 15 kvadratın pulu hesablanmır. Bir sotu 20 minə düşür. 15 kvadrat hesablanmır. 215 kvadrat torpaq sahəsi, qiymət də sonu ümumilikdə 40 min manat. Allah xeyir versin. Sağ olun, Allah sizi qorusun.